2018-ci ilin yanvar-aprel aylarında qeyri-neft sektoru üzrə ixrac 19,3% artaraq 485 milyon Amerika Birləşmiş Ştatları dollarından çox olub. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin ixrac icmalında məlumat verilib. 4 ay ərzində ixrac olunan qeyri-neft məhsulları siyasında birinci yerdə elektrik enerjisi, ikinci yerdə isə tamat məhsulu qərarlaşıb və hesabat dövründə Rusiyaya 135, Türkiyəyə 127, Gürcüstana isə 52 milyon dollardan çox qeyri-neft məhsulu ixrac olunub. 2018-ci ilin 4 ayı ərzində Azexport portalına daxil olan sifarişlərin ümumi məbləği 222 milyon ABŞ dolları olubdur. Konkret olaraq aprel ayı isə 37 milyon ABŞ dolları həcmində ixrac sifarişi daxil olubdur Azexport portalına. Ümumiyyətlə, onu qeyd etmək istəyirəm ki, ötən ilin yanvar ayından, yəni Azexport portalı fəaliyyətə düşəndən bu günə kimi Azexport portalına daxil olan ixrac sifarişlərinin məbləği 700 milyon ABŞ dollarına yaxınlaşıbdır. Artıq dünyanın 93 ölkəsindən Azərbaycan Respublikasında istehsal edilən məhsullara sifarişlər var. Sifarişlər çox genişdir və müxtəlif məhsullar üçün də, amma öncülüyü Azərbaycan Respublikasının ərzaq və qida məhsulları götürür.